Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Ötən video dərsdə biz keyfiyyət faizini hesabladıq. Bu dərsimizdə isə daha maraqlı bir şey hesablayırıq. Burada müvəffəqiyyət faizi var, onu hesablayırıq. Yeni deyirəm, mən sizin rəhbəri uzun müddət ki deyiləm və ona görə müvəffəqiyyət faizi nə deyə biraz unutmuşdum. Və mənbədən baxdıq. Burada yazır ki, fənni mənimsənmə faizi, mənimsənmə faizi və mənim öyrəndiyimə görə bu müvəffəqiyyət faizi əslində elə bu mənimsənmə faizi kimi bir şeydir. Amma daha dəqiq siz də başqa yerlərdən baxa bilərsiniz. Mən təbii ki formulu izah edəcəm burada. Amma bildiyim qədərilə düzdür. Belə anladığımıza görə 2 almayanların, yəni 2 qiymət almayanların sayını ümumi saya bölür və 100-ə vurur. Yəni bu da belə işləyir və sonda da faizdən tapılır. Və gəldik işlədiyimiz Excel-ə. Sinif üzrə keyfiyyət faizi buradan da aşağıdan yazaq ki, deməli Ctrl-C, Ctrl-V. Sadəcə olaraq yazaq ki, burada keyfiyyət sözünü silək. Yazaq ki, müvəffəqiyyət faizi. Deməli, sinif üzrə müvəffəqiyyət faizi. Belə bir şey oldu. Biraz burada kiçildi. Bunu biraz böyüdək. Hamı yerləşdim bura deyə. Və bunu da bu tərəfə doğru çəkməli idim. Yəni, görüm deyəsən. Belə çəkildi. İndi, müvəffəqiyyət faizi 2 almayanların sayıdırsa, o zaman məntiqlə mən ümumi saydan 2 alanların sayını çıxsam, qalar 2 almayanlar. Ona görə də yazıram ki, bərabərdir. Yenə də funksiyamı açıram. Ümumi sayı 20-dir. Bu xananı götürdük, ümumiyyətlə xana olaraq. Bu xanadan çıxdıq. Deməli, 2 almayanlar, deməli, 2 alanları çıxdıq, bu xananı çıxdıq. Aldığımız cavabı böldük. Bu xananın özünə, görüm götürəcəyim bunu yenə, bəli, bu xananın özünə böldük və aldığımız cavabı da vurduq, deməli, 100-ə bu şəkildə və burada bir şey də var ki, görüm mən bunu burada eləyə biləcəmmi? Bəli, yuxarıda eləyə bilirəm. Mötərizələrimizin birini artırırıq və enter deyirik, xəta vermədi. Gözəl. 95% çıxdı 2 almayanların sayının ümumi sayı nisbəti. Və burada yenə də faiz işarəsini buradan kopyalayıb gətirib aşağı qoya bilərsiniz. Və bunu da bayaq etdiyimiz kimi home-dan bu tərəfə söküyə bilərsiniz ki, faiz kimi görünsün. Və burada da bayaq dedik, home-a gəlirik və burada border hissəsindən bunlara no border deyirik, sərhət vermirik. Və bu şəkildə bunlar da yerinə gəldi. Əgər burada nəfər sözləri də yazmaq istəyirsəniz, bu arada bu ötən mövzumuz idi. Burada nəfər sözündə rahatça yaza bilirsiniz. Yəni, bunu da unutmayın. Burada nəfər, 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 nəfər hamısı və burada da faiz, faiz, faiz belə oldu. Yəni də bu nəfər sözləri ilə bağlı onu demək istəyirəm ki, yəni də arada boşluq qoymaq istəyirsinizsə, gətirib bura sökə bilirsiniz. Və bütün bunların hamısını seçirsiniz. Buradan gəldiniz home-a. Onunla da bunları bağladınız və gözəl bir data kolleksiyamız əmələ gəldi. Və artıq biz nə edə bilirik? Artıq sinifin müvəffəqiyyət faizini də tapa bilirik. Və bundan istifadə edərək məncə gələcəkdə başqa tapşırıqları da özünüz yerinə yetirə biləcəksiniz. Və mən bu boş qalan kolonu da silmək istəyirəm ki, bu birləşsin cədvələ görüm necə görünür, pis görünmür və beləcə 100% oldu bu. Niyə 100% oldu? Bir də buna baxım. Deməli, 20, 0. Hə, orada 0-dır. Onu gördü, 100% verir. Belə. Bugünlük videomuz da burada bitir. Çox qısa bir video idi. Çox gözəl və sadə bir video. Növbəti video dərslərdə görüşənə qədər deyirik. Hələlik.